Ali Məhkəmə Şəki Apellyasiya Məhkəməsinin iki qərarını ləğv etdi. Noyabrın 20-sində Ali Məhkəmədə Azadlıq qəzetinin əməkdaşı Elçin İsmayıllının kassasiya şikayətinə baxılıb. Qərara əsasən, İsmayıllının ittiham olunduğu 3 maddədən ikisinə, Cinayət Məcəlləsinin 308, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və 311, rüşvət alma maddələri ilə ittiham olaraq xitam verilib. Jurnalistin üzərində 182-ci maddə hədə-qorxu ilə tələb etmə saxlanılıb, onunla da 7 il cəza təyin edilib. Dolu filmində Drakon obrazını canlandıran aktyor Rıza Rzayevlə 175 nömrəli orta məktəbin direktoru Tural Mirzəliyev arasında yaşanan əlbəyaxa dava son günlərin müzakirə obyekti olan mövzularından biridir. Hadisə Bakının Nizami rayon məhkəməsinin qarşısında baş verib. Mirzəliyev hazırda 3 saylı Sabunçu xəstəxanasındadır. Təhsil naziri Ceyhun Bayramov 175 nömrəli orta məktəbin direktoru Tural Mirzəliyevin aktyor Rıza Rzayev tərəfindən döyülməsinə münasibət bildirib. Əksər hallarda Azərbaycan cəmiyyətində müəllimə, məktəb rəhbərinə hörmət görmüşük. Müəllimə, məktəb rəhbərinə qarşı fiziki gücün tətbiq edilməsi tamamilə qəbul edilməz faktdır. Bununla bağlı rəyi və nəticəni gözləyirik. Hüquq mühafizə orqanları bu işlə məşğuldur. Araşdırma aparılan zaman müdaxilə etmək istəmirik. Əminik ki, məsələyə düzgün hüquqi qiymət veriləcək. Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyli həbs olunub. Bu barədə Müsavat Partiyası məlumat yayıb. Məlumatda deyilir ki, Bakının Səbayıl rayon məhkəməsi Sadıqbəyli barədə 3 aylıq həbs qəti imkan tədbiri seçib. Müsavat Partiyasının başqanı Arif Hacılı Əbülfəz Sadıqbəylinin qondarma ittihamla həbs edildiyini bildirib.